Baş sponsor Medyero Hospital, sponsor Verazol təqdim edir. 6 aylık körpəsindən imtina edən Gülər. Onu bu addım atmağa vadar edən şəxs kimdir? Ümid Rühengiz'in oğludur mu? Elə bir almanı yar bölmüşsünüz, o qədər oxşuyur. İllər öncə baş verən o hadisə bizə danışda açıqlanacaq. Həyat yoldaşı tərəfindən qətlə yetirilən Səbinənin övladları kimdə qalacaq? 11 ayda itkin düşən Güldanə hardadır? O həqiqətən mi intihar edib? Onu tanıyanlar bizə danışacaq mı? Bugün bizə danışlar.